Süperstarlar Canlı Karifeler ve genç neslin en telebatlı ulduzları bir arada. Fövqəladə Hallar Nazirliyinin sənayedə işlerin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi media nümayəndələri üçün təlim keçirib. Məqsəd sənayedə və Dağ Mədən işlerində texniki təhlükəsizlik məsələləri ilə bağlı əhalinin maarifləndirilməsi işində kütləvi informasiya vasitələri nümayəndələrinə dəstək göstərmək, agentliyin fəaliyyət istiqamətləri ilə onları yaxından tanış etmək olub. Təlim zamanı mütəxəssislər iştirakçılara ətraflı məlumat verib, daha sonra isə kütləvi informasiya vasitələri nümayəndələrinə sertifikatlar təqdim olunub. Kütləvi informasiya vasitələri nümayəndələri əgər hər hansı məlumatı və yaxud da yazını səhvlən dərc etməmişdən əvvəl özü normativ hüquq aktlara tanış olmalı, onları düzgün yazılarında əks etdirməli, o cümlədən hər hansı yanlışlığa yol vermədən bu məsələləri bilməlidirlər ki, verdikləri yazı, dərc etdiyi hər hansı bir informasiya əhalinin düzgün maarifləndirilməsi və qanunvericiliyin təmin olunması istiqamətində deyək ki, əhəmiyyət olsun.